Böyük Qala küçəsi Şirvan qapıları, yəni Qoşa Qala qapıdan başlayır və Asəf Zeynallı küçəsində bitir. Burada 30 ünvanda, Böyük Qala küçəsi 30 ünvanda bir zamanlar Azərbaycanın görkəmli diktoru Rafiq Hüseynli yaşayıb. O əslən Şuşalı idi, amma erkən yaşlarında Bakıya köçmüşdülər və Bakıda köçdüyü zamanlarda o uzun müddət içəri şəhərdə, bax, bu iki mərtəbəli mülkün bir hissəsində yaşayıb. Mənə doğma olan yerlərdən və doğma olan insanlardan biridir. Yadımda mı o məhəbbət dəniz idi? O duyular hər duyudan əziz idi. Soyuq yerlər əsti, illər yolu kəsti, xatirələr bəsti, gecdi dam. Soyuq yerlər əsti, illər yolu kəsti, xatirələr bəsti, gecdi dam.